Ayaqların qaçan saniyələrdir. İşə tələsirsən. Dayan, nə olur. Elə bu küçədə aç gözlərini. 30 il yatmışsan. Oyan, nə olur. Bu şiiri də yazdım. Əlvidacım. Bax elə bu sətrim son vidacım. Mən ölsəm misra tək, sən nida kimi başımın üstündə dayan, nə olar. Canım, bundan sonra yaşa, öl kimi. Qanatdın qəlbimi sarı tel kimi. Qoşa əllərini, qoşa gül kimi sinəmin üstünə qoy, nə olar. Ah çəkim ağımdan, dağdaq olum mən. Səni gəzə-gəzə çıraq olum mən. Çürüyüm bir oğuz torpaq olum mən. Sən də çıx üstündə, dayan, nə olar. Bəlkə onda səndən